Bismillahir Rahmanir Rahim. Axı, bu adlarını çəkdiyin bu zındıq, yalançı cəhmie davətçiləri özlərindən uydurduqları üsullara, qaydalara belə əməl etmirlər. Daha doğrusu, əməl etməyə cürətləri çatmır. Avam toplumunu əldə saxlamaq üçün şəri üsullardan, şəri üslublardan, terminlərdən istifadə edirlər. Avam taraftarlar və tərəfdarlarına da baxır ki, bunlar oxumuş adamlardır, şəri terminləri xırdalayırlar, hər halda düz danışırlar, deyə fikrinə qapılırlar. Onların dillərinə dolayıb cemaati aldatdığı ən məşhur şey elə sənin zikr etdiyin ümum və xusus məsələsidir. Yəni deyirlər ki, biz ümumi olaraq deyirik ki, bəli, şirk edən müşriçdir amma xususiyə gələndə baxırıq halına. Bəlkə cahildir, bəlkə falandır, bəlkə şübhələr var falan. Əslində bütün alimlər açıq şəkildə izah edə bilər ki, bu məsələ ümumi xüsusi məsələsi xəfi məsələlərə aiddir. Necə ki, Muhammed bin Abdul Vəhab, Şeyx Ruslan, rahimahullah, Mufidul Mustafid fi küfr-i tarik-i təvhid Təvhidi tərk edənin küfr haqqında faydalı söz. Adlı kitabında İsaq bin Abdurrahman Rahi maholla müəyyən təkfir əsərində, Abu Buteyn Misbahuz zaləm adlı əsərində, yenə də başqa Abu Buteyn Rahi maholla yenə başqa bir əsərində El İntisar adlı əsərində bu şübhələri dəfələrlə izah ediblər. Bu şübhələri çürüdüblər. Ki böyük şirk edən Allah elə yanaşı başqasına ibadət edən ümumi olaraq da xüsusi olaraq da müşrikdir, kafirdir. Ən yəni, hüccətdən əvvəl də, sonra da müşrik ismi ona verilir. Bir kəs şirk edə-edə, edə, böyük şirk edərək müsəlman olması mümkün deyil. Bunu yalnız əqli qıt əqıldan kəm olan insan edə bilər. Nəcə ki İmam Əlusi Rəhiməhullah buyurur ki Allahla yanaşı Allahdan qeyrisinə ibadət edənə müsəlman deyən şəxs dəlil gətirməzdən əvvəl öz əqlini müəyyənləşdirsin. Öz əqlini müəyyənləşdirsin. Yəni Allah ilə yanaşı Allahdan qeyrisinə ibadət edən, Allahdan qeyrisinə dua edən, Allahdan qeyrisinə qurban kəsən, Allahdan qeyrisinə nəzir verən Allahdan gərsinə şəfaət tələb edən və s. bir kəsə müsəlman demək üçün insanın əqli kəm olmalıdır. Yəni əqli kamil, normal bir əqli olan kəs, yəni həm əqıldan, həm şəriətdən zərrə qədər nəsibi olan kəs Allah elə yanaşa Allahdan gərsinə ibadət edən müsəlman deməs. Yəni bu məsələnin boyunu. Hətta Abu Buteyn rahimehullah sırf el-intisar adlı əsərini Bu iddiyədə olan onun öz zamanında da belə batil dəvətçilər bu əqidə var idi ki, onlar hiddiyə dedilər ki, şirk edən bu qübbələrə, qəbrlərə, pirlərə, övlüyalara ibadat edənlər müsəlmandırlar, onlar cahildirlər, cahilliyinə görə onlara hüccət çatana qədər müsəlmandırlar. Sərf onlara rəddi olaraq yazmışdır. Adını da belə qoymuşdur. El intisar Lillahilmuhiddin varraddu alal mujadili anil mushrikin Allahın muahid hizbinə yardımı və müşriklərə müşriklərin müdafiə edənlərə qarşı rəddiyə müşrikləri müdafiə edənlər müşriklər haqqında mücadilə edənlər müca, müşrikləri müdafiə edib onlar haqqında mücadilə edənlərə rəddiyə adını belə qoymuşdur Yəni siz Əhlüsünnə və Cəmaənin dəvətini, apardığını, dəvətini apardığınızı, Nəcduləmasının dəvətini apardığınızı, Məhəmməd bin Əbdulləhavın və onun tələbələrinin dəvətini apardığınızı iddia edirsinizsə, buyurun bu kitabları oxuturun. Öz adamlarınıza, öz tələbələrinizə dəftər dərslərinizə adlarını zikr etdin bu kitabları oxuyun. Məhəmməd bin Əbdulləhavın Mufidul Müstəfit kitabını Əl-İntisar kitabını, Abu Buteynin Əl-İntisar kitabını, Abdurrahman İsah ibn Abdurrahmanın müəyyən təkfir əsərini, yenə Muhammed ibn Abdülvahabın Əs-Suddinül İslam adlı əsərini oxuyun. Görüm oxuya bilərsinizmi? Yəni nəysə mövzumuz bu deyil. Lâ tutaq ki, onların qoyduğu bu batil qaydanı qəbul etsək belə, yenə görürük ki, öz qoyduqları üsula xəyanət edirlər öz qoyduqları üsulla xəyanət edirlər. Deyirlər ki, biz ümum olaraq ümumi şirk edəni təşkir edirik. Amma xüsusiyə gələndə ona müsəlman deyirik. Onu araşdırana qədər onun halına baxırıq, ona hüccət çatırırıq, baxırıq falan. Gəlin baxaq, ümum nədir, xusus nədir? Bu usul elmidir. Usulda bunu, yəni, yəni birinci sinif tələbəsinin keçdiyi, bildiyi bir məsələdir usul fiklində. Nədir? Ümum nədir? Ümum nədir? Əlləfsul mustaqriqu li jami'il afradi bila hasr. Ümum istisnasız bütün fərdləri içinə alan, bütün fərdlərə şamil olan ləfzdir. Ümum nədir? İstisnasız bütün fərdləri içinə alan ləfzdir. Məsələn biz deyirik ki, tutaq ki, içki içən kim içki içsə günahkardır. Bütün içki içənlər günahkardır. Ümum. Yəni heç bir kəsi istisna etmədən içki içən hər bir kəsə günahkar hökmünü veririk. Deyirik ki, bu fasiqdir. Böyük günah sahibidir. Heç bir kəsi istisna etmədən. Çünki ümumi lafı şirlətdik. Dedik ki, içki içən günahkardır. Yalnız onların içərisində günahkar olmayan içki içməyllərinə baxmayaraq günah qazanmayan kəslər isbat olunana qədər dəlillə isbat olunana qədər ki, falan kəs içki içib amma falan səbəblə içib, tutaq ki, zəruri olaraq ikrah altında içib və ya içdiyinin içki olduğunu bilmədən içib, bu isbat olunana qədər qəti olaraq bu isbat olunana qədər Ümumi hər kəsə deyilir ki, kimi eşitsək ki, falan kəs içki içib deyilir ki, o günahkardır. Yəni bunun təxsisinin, bunun istisnasının mütləq bir dəlili olmalıdır. Məsələn, Allah həz və cəllə Maida surəsi 3-cü ayədə buyurur ki, "Hurrimat aleikumul meytatu." Ölü əti meyt sizə haram edildi. Hansı ləfzinən gəldi, ümumi ləfzi ilə. Yəni bütün ölülər Nə qədər ölü varsa, nə qədər ölü varsa, hamısı haramdır. Bunun içərisində halal olan meyt dəlillə isbat olunana qədər hamısıdır haramdır. Məsələn, təxsis varmı? Var. Allah Rəsululu sallallahu alayhi və səlləm buyurdu ki: "Uhillatlana meytatayn." Bizə 2 meyt, 2 ölü halal edildi. 2 ölü halal edildi. Nə də o ikisi çəyirtgə və balıq. Bu ikisindən başqa nə qədər ölü varsa, məyit varsa hamısı nədir? Halal haramdır. Kimsə özündən üçüncü bir istisna edə bilərmi? Ha, üçüncü bişey də var ki, bu da halaldır, yox. Kim belə bir istisna etsə nədir? Kafirdir. Bəs yaxşı, biz ümumi ilə ümumlama əməl etməliyik, yoxsa xüsusla əməl etməliyik? Usul fikdə qayda var. Yəcbul amal bi umumil lafsil am hatta yusbit takhsisih. Bir şeyin xususiliyi təxsisı isbat olunana qədər ümumlə əməl etmək vacibdir. Bir şeyin xususiliyi isbat olunana qədər ümum ilə əməl etmək vacibdir. Nə deməkdir? Məsələn, yuxarıdakı da misalə zikr etdim ki Allah həzəvəcə ilə buyurdu ki bütün ölüllər, ölüləsə haram edildi. Bir kəs bu ayəni bilir. Bilir ki bütün ölüllər haramdır. Düzdürmü? Bu ayəni eşidib və bu ayə ilə əməl edir bütün ölüllər haramdır. Ona təxssisi, yəni hədislə çəyirtkənin və balığın halal olduğu isbat olunana qədər ona vacibdir ki ümumi ilə əməl etsin. Yəni nə deməkdir? Məsələn, bir nəfər islama yeni girib ona dedilər ki, İslam dinində ölü əti haramdır. Bütün ölü ətləri haramdır, amma təxssisi zikretmədilər. Yəni balıq və çəyətkəni zikretmədilər. Aydındırmı? Bu həmin dəlili, balıq və çəyətkənin halal olduğunu bilməyincəyə qədər, isbat olunmayancaqədər ona vacibdir ki, ümumə əməl etsin. Bəs xusus nədir? Xass. Xusus nədir? Xusus odur ki, bir şəxs ilə və ya bir ədəd ilə, bir say ilə sinirləndirilən, xususiləşdirilən ləfzdir. Bir say ilə və ya bir şəxs ilə xususiləşdirilən ləfzdir. Məsələn deyirəm 3 kişi. 5 məsələn heyvan. Bu xassdır, bu xususdur, bu ümum deyil. İndi qayda öz mövzumuza Dedi ki, üsul qaydasıdır ki, xusus təxsis isbat olunana qədər ümumilə əməl etmək nədir? vacibdir. İndi bu dəvətçilər, bu yalançı dəvətçilər ümumilə əməl edirlər, yoxsa xususla? Tutaq ki, onların bu batil iddiasını qəbul edək ki, böyük şişdə cəhalət üzürlüdür. Kim cahilliklə şirklədirsə, o müsəlmandır, üzürlüdür. Tutaq ki, belədir. İndi bunlar bu qoyduqları qaydaya əməl edirlər. Xeyr. Bunlar ümum olaraq mən müsəlmanam deyib yer üzərində mən müsəlmanam deyib şirk edən hər kəsə xüsusi hökm verilə bilərdilər bu cahildir. Yəni cahillik nədir? Təxsisdir. Ümumdan təxsisdir. Düzdürmü? Məsəl çəkirəm bunların deməyi ilə. Ümumi bunlar deyillərmi? Biz də ümum olaraq şirk edəni müşrik deyirik. Amma istisna cahillik, cahillik nədir istisna. Və qaydədə dedik ki, istisna isbat olunmalıdır. İstisna isbat olunana qədər nədir? Ümumə əməl edilməlidir. İndi bunlar bu insanlara ümum olaraq cahil hökmü verərək onların cahilliyini isbat edirlərmi? Yox. Heç vaxt görmədikləri, heç vaxt tanımadıkları bir adamı gördün, məsələn, bunlar bir adamı gördürlər ki, qəbrə ibadət edir. Heç vaxt üzünü görməyiblər. Nə deyirlər? Deyirlər bu cahil misalmandır təxsis etdilər təxsis istisna ilə bilinir araşdırmaqla isbat etməklə bunlarsə onun cahil olub olmadığını isbat etmədən ümumi qoyurlar kənara təxsislə hökm verirlər deyirlər ki falan kəs ə, istənilən bir kəs kim olur olsun onun üzünü görsələr də görməsələr də kim olur olsun bir mən müsəlmanam deyən hər kəs şirk edir qəbrə ibadat edir deyirlər ki müsəlmandır cahildir Halbuki cahillik nədir? İstisnadır və bu isbat olunmalıdır. Sual verən bullara nə bilirsən cahildir? Hardan bildin ki cahildir? Necə isbat etdin ki cahildir? Şeyx Fozana sual verirlər bu haqqda. Bunların daima dillərindən düşürmədikləri, sonra isə üz çevirdikləri. Şeyx Fozlara sual verirlər bu haqqdakı burada belə kişilər var. Şirk edənə cahildir deyirlər, misal Mahəkm verirlər. Deyək ki, nə bilirlər ki, cahildir? Cahillik qeybi məsələdir. O, araşdırmaqla üzə çıxan şeydir. Cahillik bir adam cahildir yoxsa cahil deyil? Bu qeybi məsələdir. Siz nə bil dis ki, flan kəs cahildi? Deyirəm ki, məsələn, bizim kənddə Əhməd adında bir müşrik var. Qəbrə ibadət edir. Deyirlər müşrik demə. Yəni hamımız bilirsiniz də, yo müşrik demək olmaz, cahildir. Nə bilirsən, sən hardan tanıdın ki, o cahildir? Bəlkə hüccət çatıb. Ə, bunu da deyəndə ki, bəlkə hüccət çatıb, deyək, yox, hüccəti nə danışırsan? Hüccəti e, biz çatdıra bilmərik. Hüccəti sən çatdıra bilməzsən, mən çatdıra bilmərəm. Hüccəti böyük alimlər çatdırır. Hüccəti alim çatdırmalıdır, böyük alim çatdırmalıdır. Bizim işimiz deyil hüccəti çatdırmaq. Bax, bir batil digər bir batili gətirir. Bir batil digər bir batili gərəkdirir. Bizim işimiz deyilsə, sizin işiniz deyilsə, onda dəvətlə hüccətin fərqi nədir? Siz dəvətçisinizsə, bir dənə fərq qoyun, dəvətçi ilə hüccəti çatdıran arasındakı fərq nədir? Dəvətçi ilə hüccəti çatdırandır da. Və sizin sözünüzün lazımı onu gərəkdirir ki, yer üzündə ən azı yaşadığımız məmləkətdə siz indiyə kimi 30 illik dəvətinizdə Heç kəsə hüccəti çatdırmamısınız. Çünki sizin işiniz deyil. Heç kəsə hüccət çatdırmamısınız. Yox, əgər deyilsinizsə çatdırmışıq. Buyuram. Bir nəfər aldını çəkin ki, biz də falan kəsə hüccəti çatdırdıq, sonra qəbul etdi və ya etmədi. Etmədisə kafir gördük. Hə, yox deyilsinizsə ki, biz bu boyda insanları dəvət etmişik. Bizim ətrafımızda bu qədər insanlar var. Nə olsun dəvət etmişsiniz onlara hüccət çatmayıb. Sizin ətrafınızda olan özlərini sələfə nisbət edən, namaz qılan, oruç tutan, qəbrlərə ibadətdən uzaqlaşan kəslərə heç birinə hüccət çatmayıb. Onlar şirk edən müşriklər kimi, hə sizin də dininizdə müsəlmandır. O şirk edən qəbrə ibadət edən müsəlmanlar kimi bunlar da eyni hökmdə cahildir. Necə ki o qəbrə ibadət edənlərə hüccət çatmayıb, sizin də dəvət etdiyiniz kəslərə hüccət çatmayıb. Çünki hüccəti çatdırmaq sizin işiniz deyil axı. Alimlər olmalıdı. Onlara da hüccəti alimlər çatdırmayıb. Ya siz çatdırmısınız, ya da ki qonum, qonşu, qohumu, dostu, əmis oğlu. Onlar da heç biri alim deyil. Və bu onu gərəkdir ki, bu o deməkdir ki, yəni sabah bu insanlar sizin dəvət edib islama, öz dininizə çağırdığınız, daxil etdiyiniz kəslər, hansı ki, sizin dərslərinizdə oturan deyək, sizin tərəfdaşlarınız deyək. Təvhid əhli iddia etdiyiniz, təvhid əhli sələfi dediyiniz kəslər sabah şirk etsələr, qəbrə ibadət etsələr, qəbrə qurban kessələr də onla kafir olmur. Dindən dönmüş mürtəd olmur. Niyə? Çünki hüccət çatmır bunlara. Çünki onlar cahildir. Yox, desəniz onlara hüccət çatdırıb, onda kim çatdırıb hüccəti? Yox, əgər desəniz ki, biz onlara hüccəti çatdırmışıq və onlar qəbul ediblər, onlar qəbul ediblər, müsəlman oldular. Kim də qəbul etməyibsə, şirk üzərində qalıbsa, onlara hüccət çatmayıb deyirsən isə, onda siz bütün peyğəmbərlərdən daha əfsansınız, daha xəziləsinizsiz. Ki hər şevəkəllə nə üçün? Çünki bütün peyğəmbərlərin dəvətinin əksəriyyət, insanların əksəriyyəti peyğəmbərlərin dəvətini rədd etdilər. Çox az qismi iman gətirdi. Sizdə isə tam əksinə, siz kimi dəvət etmisinizsə, Kimə başa salmışınızsa, o qəbul edib, kim qəbul etməyibsə də ona hüccət çatmayıb. O cahildir. Onda siz peyğəmbərlərdən daha hissəsiniz. Yəni məsələnin kökü nədir? Batilin üzərinə binilən şey də batildir. Yəni qoyduğunuz üsulların başı, ayağı, dininizin başı da, ortası da, ayağı da batildir. Qoyduğunuz üsulların başı, ortası, ayağı da batildir. Heç olmasa qoyduğunuz üsullara əməl edin. Yəni bunu etməyə belə cürətiniz olsun, bu da yoxdur.